Salam, hər vaxtınız xeyirli olsun. Mən Elvin Əmziyev. Təkrar hər birinizi yeni bir oyunda xoş gördük. Bu səfər biraz daha fərqli edib bu kanalda köhnə paylaşdığım biraz da videolara da aiddir bu məsələ. Pokemonla bağlı bir oyun çəkmək istədim sizə. Əslində bu oyun aşağıda görə bilərsiniz, ikonda da yazılıb. Nintendo Switch üçün nəzərdə tutulmuş oyundur. Bunu emulator vasitəsilə oynayıb sizə göstərməyə çalışacağım ki, bir neçə gündür bunun üstündə necə deyərlər mübarizə aparıram. Çünki ekran qeyd edici proqram bunu qeyd etmir. Heç cür qeyd etmirdi, donurdu, nə bilim problem yaradırdı. Bunu oyun rejimindən çıxarıb masa üstünü qeyd etmə formasında misal üçün işə saldığım zaman yenə də qeyd etmirdi. Axırda belə bir çarə tapdım belə deyək. Ekran qeyd edicini masaüstü qeyd edən formada belə deyək, rejimə qurdum və bunu biraz necə deyərlər, çərçivələrin saxladım bu şəkildə. Ola bilər sonradan bunu kəsib çərçivəsinin kənarlarını kiçildərəm, ya nəsə belə bir şey edərəm. Hal-hazırda emulatorumuzun ekranını görürsünüz və oyunun başlamağına 3-4 saniyə qalıb. Ümid edirəm, indi problem yaratmaz. Bunu qeyd edib sizinlə bölüşərəm. Deməli, dediyim kimi Nintendo Switch üçün nəzərdə tutulmuş oyundur və tam dəqiq deyə bilmirəm, səhv etmirəmsə, iki hissədən ibarətdir. Sword and Shield Pokemon seriyasının oyunlarından biridir. Amma tam dəqiq bilmirəm, ikisi bir yerdədir, yoxsa ayrı-ayrıdır. Çünki emulatorun içərisində iki ayrı oyun var. Sword and Shield. Yəni, Sword ayrıcadır, Shield da ayrıca oyun kimi göstərilib, amma ümumi olaraq tam dəqiq bilmirəm. Nəysə, başlasın. Ümid edirəm. Hər şey qaydasında olar. Başlamağına az qalıb. Bu oyun çox problem yaratmışdı həqiqətən də. Hətta başqa bir oyunda var, o da mənim problemləri yaradır, görüm onu həll edə bilsəm. Onu da sizinlə bölüşəcəm. Hətta bu da iki hissədən ibarətdirsə, hal-hazırda açdığım Sword olmalıdır, Sword hissəsi. Aha, dillər gəldi. Seçdik, bir də buradan xarakterimizi bunu seçək. Ya nə bilim, hər abonu bunu seçəm. Ad qoy, təbii ki. Nə ilə seçirdim? Hə, mouse var da burada. OK. Confirm. Yox, mouse burada işləmir. Yes. Now saving. Hətta bundan əvvəl təsəvvür edin, açıb bu şəkildə biraz səsini artırım. Bunu açıb axıra qədər oynamışam. Təsəvvür edin. Axırda baxıram ki, səsi yoxdur, deyəsən, yazı dancı. Axırda görürəm ki, heç nə qeyd etməyib. Və ümid edirəm, bu oyunda problem olmaz. Hətta bunun kənarlarında biraz qara düşür deyəsən. Gəlin, onu biraz da genişləndirim ki. Çünki ölçülərə tam uyğun gəlsin. Düz deyilmi? Hə, getdik. Nə ilə? Hə. A. A burada enterdi səhv etmirəmsə. Aha. Mouse-u biraz kənara qoyum. Bu filmin adı, bunlar hamısı yeni xarakterlərdir. Bu oyuna uyğunlaşdırılmışdı, yoxsa nədirsə. Mən hətta paylaşmışdım Sword and Shield-dan xarakterlərin, Pokemonların bir siyahısını paylaşmışdım səhv etmirəmsə.
Çörek necə bir şeydi? Açığı mən bunları demək olar oynamıram. Əsas oynadığım hissələr, oyunlar Minecraft kimi oyunlardır. Minecraft hal-hazırda oynayıram. Sadəcə təsadüf oyunları oynayıram. Bunları çoxun çəkmək məqsədilə yükləyirəm. Aa, Charmander'ı Charizard'dı. Charmander'dı deyiz. Yok, Charmander balaca idi. Yadımdan çıxıb. Aha. Aha. Evolution. Aa, bu şey oldu bu. Charmander'ın şey, Gigantamax. Ha, bu Sword'du. Pokemon Sword. Ay, sonunda iki hissede de farklı farklıydı bunlar. Bu niye kara oldu day? Ha. Görək bunun ümumiyyətlə bu savaş səhnələrində necə olacaq bu vəziyyət. Çünki klaviaturada hansı düymə, bir də mən A-nı bilirəm ki, belə eləyir. Yes, A. Oh, that's your flash. New phone. Never mind. Onu harasa çağırır ya. Come with me, Enma. And the always. Başka dil yok idi da. Orada esas İngiliz diliydi. Ha. Standart. Aha, neyse tutma var ya deysen. Ümit edirəm bu çok yansımaz. Tutulma var. Ara bir tutulma olur. Ya ola bilsin emulator olduğuna göre değil bu. Forget what. Burada ne söyleyebilirim? Burada bunu kompüter var. Konsol. Neyse. Aha. C'in de sumkasın. O düzeldi. Solkanı düzeldi. Hiç bakmadım yine yazılı burada. Kapı hardaydı bura. Ne acaba idare eləmədi bu mən? Aha. Dostu gözləyir burada. Atır yenə sağ oyunda. Emulator problem yaradır. Yani o kadar da gücə salacağına inanmıram qrafikanı. Yəni ola bilsin emulatorla oynadığıma görə belə problemlər yani azmaz donmalar var. Hal-hazırda 10-cu dəqiqədə artıq qeyd gedir. Nədir? Qoyun kəllə atır ki bura. Bunlar hamısı yeni Pokemonlardır bunlar. Nə qarır, nə iş görür. Fırına fırına getdi ki. Görək bura açılır. Yox. Gedək onda onu da alacağım. Ha? Önüne B.
Bıçayım. Nedir? İnanılmaz enerjim var. Now it's looking. Right next door. Ha, bir yana döndüyü. Sağdaki növbəti kapı tutu nədir? Aa, bura. Pokemon şeydir, nədir onun adı? Savaşdıqları yer Pokemonların. Nədir o? Savaş meydanı? Ya, məşq meydanı. Mom is here. Görürsən, bu problem yaratmayacaq YouTube'da. Çünki bəzi oyunlar var, musiqisində də, görüntüsündə də problem yaradır. Hmm. Zamanın evindən çıxaq gedək day. Oh, bu kim? Meow. Bunun qapısı haradadır bə? Hə, eyni yerdədir burada da. Aa, açılıb bura. Anlayırım mən bax. Hələ bunların Pokemonları heç yoxdur. Edirsən, indi gör. Pokemon sahibi olacaqlar. Yeni Pokemonlar heç ürəyimcə deyil amma. Bunun söhbət eləmədən keçmək olurmuş deməli. Yəni, köhnə Pokemon seriyaları vardı. Onlar maraqlı idi. İndi qəribə-qəribə xarakterlər var. Pokemonlar var. Hmm. Bayaq meydandakı deyə bu. O. Oh. Lovadı farmazondu ki bu. Yazı da he, hello, hello. Champion, champion. Charizard. Hmm. O bayağı da o ilk başta olan şeydi de yəqin ki. Gigantamax Charizard da o. Aha. So, my number one. Mənim nömrə bir fanım yazmışdır, deyəsən. Buna bax gəldi, ha, bura. Proper. Paş. Bu bilindi nə qədər... İlk nə də olar? Logodur, nədir? Qardaş reklam lövhəsi kimi gəzirib. Come on, Lee. Nağara ki bu döyüşmə verəcək. Aa. Bunlara Pokemon verir ya döyüşmə. Bunları xatırlayıram. Dovşana alova saçırdı. Rabbit idi, nə idi ona da orada. Bu sudur, bu da ki meymun, nə idi bunun adı? Söndürdü. Ha.
Alright. Ya bunlarla məşq edəcək, ya da ki seçəcək də bunlardan birini. Seçəcəm daha doğrusu. Görək nə olacaq. Ay sağ ol, pick first. Seç deyir də. Musiqidə də belə donma var, hə? Süt deyəndə. Nəyi seçim ya dovşanı seçirəm. Seçəmirəm axı. Hə, seçdim. Hələ bunu seçirəm. You're the fire type. Olsun. Yes. Skurban neydi? Ya da hala ban ne yazdım ona? Banli düz yazdım. Neyse. Başka şey koyarım. Banli koyacağım hala. Okey. Banli. Düz yazdım satay. Oh. Mouse'u buradan uzaklaştıraq. Bu kardeş şimdi memunu seçti deysem. Buna bak hele. Koyun. Ne kadar savaşır o? Çaresi aldı. Ha, trainer. Ya bunlar yiyip içmeyle meşgul. Oh. Növbəti gün. Hiç imkan vermirəm, yazı axıracam. Yazıları oxumaq istəsəz, hələ pauza verib oradan oxuyarsınız. Aha. Ha. Pokemon Trainer. Bu Pokemon'u var imiş ya. Pokemon Savaşı. Volo canı yuxarıdadır. Mən ümid edirəm bura başqa bir şey düşməyib. Aha, fight Pokemon. Bəs. Hə, geri S-di. Enter. Neyse, fight. Yuxarıda da ki, bu ekran görüntüsü var ha. Onun da altında candır. Yani ola bilər görünməsin. Bunlar da ki, hücum etmə nədir? Taktik növləridir. Oha. Üstünə qışqırdım. O. 3 dənə can apardı ya. Yaxşı, bunu yoxlayaq. Bunny use tackle. Oha. Qoyundu ha. Gəl bir də tackle nədir ondan. Çox getmir.
Fərq nədir? Use these items. Nə oldu ki? Hə, ay, sağ ol. Canını artırdım. Bildim. Bəs bu nə idi? Bunlarla normal fire. Başka bir şey var idi ki, run. Run'in kaçmaqdır bu, nə? Aaa, run şeydi. Oyundan olabilsin, kaçdı. Fight. Yine fight. Yine tackle. Bela. Ooo. Son səviyyəsi də artdı. Yəqin ki, vaxtaşırı bunun üstünə şey də gələcək də. Canı da artacaq. Yəni, öyle, o. Bunun gördü ki. Ay, sağ ol. Allah. Əlavə bir şey gəlib. Level artdıqca alov atır. Görək bu meymun nə varacaq. Uuu. Bu biraz güclüdür deyəsən. Sonra nə vardı burada? O ilə qışqıraq üstünə bir də. Nə var ki, o enerjisini aşağı salır, nə bilim. Bu əməlli boşdur. Gələ. Təpi vuracaq. Yox, yəqin ki, bunu da mən qazanacam. Ban user ember. Əla. Yəqin ki, hər şey belə rahat olmayacaq da, bu çünki məşq məqsədi ilə də göstərmək üçündür. Dərsliydi, tutorial. Level 7. Bu pul ödədi. Görürsən. Pokemon səviyyəsi qalxdı. Artıq 24-cü dəqiqə gedir, amma ola bilər ki, videonun önündən kəsərəm, arasındansa kəsərəm. Dediyim vaxt üstüsə düşməz. Ona görə də bunu əvvəlcədən qeyd eləyim. Hə. Nə dedi, evə qayıt. Qardaş. Əsəbidir mənə deyəsən. Aha, bura açılıb ki. New tackling early rock. Crown dagger. Ne geldi basıram? Ne demenize deyir? Aaa, buradan ben... Slam vereyim. Meşhedi, bu nedir? Burada görürsen Pokemonlar çıkacak kabağımıza. Bu, farklı değil desem bu. Yani bildiğimiz standart Pokemon kaydasıyla gitmir de bu. Yani Pokemon görürüm, tutam. Aha. Ay, sağ ol. Ha, indi bununla qarşılaşacağım şey. Ay, sağ ol. Fight. Getdik. Bir dənə alova 25 bu canından apardı. Yəqin ki, bu taktikin gücüdür bu. O, xeylak getdi. Ondan heç nə eləyə bilməz o.
Gələ. Tackle-dı, nədir bu? Tackle. Əla. Sincab getdi. Uy. Sincab niyə yoxa çıxdı tay? Yox, tutmur, ev oldu. Yəni, qarşılaşıram, harasa qabağıma çıxan Pokemonlarla. Bunun niyə danışmadı bu? Elə o formada səviyyəsi, leveli artır. İndi nədir bu? Oho! Bayquş. Bayquş. Rocky Diaz nədir bunun adı? Fight. Gələ. Tackle. Hücum. Hey, ki bundan nə olacaq? Heç bir can aparır. Aparmır deyəndə, yəni mən vuranda aparır da. Gələ. Bir də bu. Getdi. Və salam. Bunlar hələ siftədir də, yəni bu sözləri pişim-pişim deyirlər ha. Hələ ki başımı alladır yavaş-yavaş. Zəif rəqiblərlə level qaldırıram az-az. Sonradan nə oldu? Sonradan Allah bilir nələr olacaq. Güclü rəqib. Aha. Ha, yenə sincal. Əbə, mən səni məqlub eləmədim. Fight. Qışqıracam üstünə bu səfərdir. Bu nəsə eləyir də, enerjisini ola bilsin, salır onu, ya nə bilim, ruhdan salır, ya nədirsə. Bu nə bu? Buna bax, ha. Yaxşı, gəl. Alıb ataq. O, aha, bunun canı biraz çoxdur deyəsən. Amma gücü azdır. Move info. Mən nə bilim, o, yığını mən hardan tapam. Yəni bu klaviaturada şey yığı olmayacaq da hər halda. Yəqin ki, klaviaturada şey yığı deyil. Bu da yox oldu. 218 gəldi üstünə. Hə, üz bəyana. Duman. Hə, sən nətə dostsan, qaçdın, tutun, getdin ki, gözə gəlim də. Boş xeyirli. Front of my face. Nəsə baş verəcək deyəsən. Animasiya girdi ortaya. Qabaq necə baxırdıq olan filmlərinə. Hətta yeni animasiya filmi də var idi. Ona da izləmişəm. Oha. Bu nə da? Hansısa. Hə, bu yadıma gəlir. Videoya. Bunların videosunu hazırlayanda. Oha. O hücum edir ki bu. Valla onun canının üstündəki şeyə bax. Sual işarəsinə bax. Bilinmir də bunun nə boydadır. Haqqında əla. Heç nə də olmadı. Bir dənə hürəcək. Yəqin ki məhv olacaq bunlar. Nə oldu? Bir dənə bıraq. Heç nə olmur. Vay, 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 vay. Duman elədi hər tərəfi. Yox, okey. Fight. Gəl, bir də alıb ataq görək, nə olacaq? Heç nə olmur. Hər tərəf ağardı. I can see.
Anything. Uf, ne oldu? Uvah. Elədi, uvah yazdı ora. Biraz qəribə göründü, mən əyri oturmuşam sanki. Ne oldu? Ha, bunlar qəş eləyib ki, Allah bilir neyini bir o. Ha? What? Lee? Nice. Me. Volos. Pokemon attack. Yəqin ki, bayaq gördüklərindən söhbət edirlər burada. Pass right. Slumbering. Bu mahnılar da görürsən problem yaratmayacaq. Çünki bundan öncə çəkdiyim videolardan birində əhməli başlı müəllif bu pozuntular vardı. Videonun düz nə oldu? Evə gedirəm. Düz aha. 7 də, 2 deyil, 7 də ya 8 də yerində şey var idi. Musiqilərlə bağlı müəllif hüququ pozuntusu var idi. Dəhşət. Onları təmizləyənə qədər elə biri qalıb. Etiraz elə, nə bilim, onu silinəm, sustur şey, musiqini, neynə. Yeni Pokemon. Unfair. Scarbunny. Come home to rest. Anytime. Mən otağım bu itdə düzü. Sunkaba. Hara qoyum. Zala gedeyim. Graz. Graz idi, nəyi yazılmışdım. Bunu da çölə çıxmalıyam da yəqin. Dən görüm. Burada gedmirsə. Çölə çıxdım tutalım. Düzdür mü? Bura yenə bağlıdır. Görək burada nə var. Bu idarə eləmək olmur. Belə əyridir deyə bu ayına qaçır, bu ayına qaçır. Görək dostunun evinə gedəcək. Tutaq gəldim bura. Kim var bunun evində? Anası buradadır, amma söhbət eləmədi. Buradan çıxa bilər? Yox. Aa, yuxarı çıxa bilərəm. Uy, nənəsi. Come. Uşağın otağına bax. Gör nə qədər papağı var. Nəysə, çox icazəsiz qurcalamayaq. Keçim, gedim, işimlə məşğulum, düşüm aşağı. Bayaq ki, yerə tərəf geçsəm, bəlkə orada fərqli nəsə ola. Getdik. Görüm, başqa yola dönə bilərəm buradan. Bu, qardaş burada gözləyirmiş ki, qaçışı yox deyir. Aha. Oranı hədəf olaraq göstərdi bizə bu.
Oh, bura bağlıdır. Dəcəyi bir anladım, 100%. Oh. Ne deyirsiniz bir tek? Hak görək. O ne? Bu ne da? Bunu görmemiştim, bu böyle bir Pokemon. Fight. İndi ilk hücumumuzu eləyək. Görə canımdan nə qədər. Oy dedi, vay. Güclü şey daha bu. Trackle. Hə, yox. Görüntünün arxasında qalıb canım, ona görə tam dəqiq görmürəm. Bu nədir ki, bu canı artırmaq idi. Bunlara mən nə söyləyə bilirəm ki? Fire. Belə eləndə nə olur ki? Heç nə olmur. Fight. Trackle. Trackle, yox, tackle. Aha. Yəni bir də o hücum eləyəcək. Sonra fort bir yana. Run'u risk eləmək istəmirəm. Run mənə elə gəlir ki, bu şeydən, qarşılaşmadan çəkilmədi buradan. Round'dan çəkilirsən, ya nə bilim, oyundan qaçırsan. Bir də ayağı var da yazın. Ooo. Bunny. Səviyyəsi artdı. Bu qoyunla nəsə dava ilə. Ooo. Qoyunla dava eləyə bilirmişəm. Fight. Aha. Yeni bir şey gəldi. Oo, quick attack. Sürətli nə hücum. Belə bir şeydir deyəsən. Aha. Gələ bilə də alov. Əla. Getdikcə maraqlı olmağa başlayır amma hələ ki zəif rəqiblərdir. Get. O, oh, hara gitsin ha? Ay. Abi bir otun içinde ne kadar burada Pokemon var imiş. Gel ha, va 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 va. Benim düz koymuşum ha. Ben tekrar qayıtdım oyuna. Yaxşı ki fikir vermişəm çünki məndə ekran qeydedicinin belə deyək. Yaddaş üzrə təyin olunduğu yerdə artıq yaddaş hard disklə belə deyək. Yaddaş bitib C diskində. Ona görə dayanıb avtomatik olaraq. Yəni çox az gecikmə var çünki hal-hazırda bu rəqiblə qarşılaşdım. Düzdür, burada bunu bilmirəm. Tutdum yoxsa necə oldusa bir anda fikrim yayılmışdı. Yaxşı ki baxdım, o qədər də vaxt keçməyib üstündən. Nəsə, yes vuraq. Bunu mən tutdum. Yəni burada bir şey vardı, Pokemon topları var, Poketopdun hədisə o. Onu attım, bunu tutdum. Hələ bunun adını qoyuram Deli. Deli. Pele. Bu Pokemonu tutdum. Demək, yəni orada tutmaq yolu var imiş, tutmaq üçün. Vallahi heç bunlarla qarşılaşmaq istəmirəm. Quş da var, onunla da istəmirəm qarşılaşım. O nədir? O da dələdir. Burada nəsə bir şey, yeni bir şey var. Pokemon topu. Nə olacaq ki burada? Aha, topu götürdü. Burada heç buralarla qarşılaşmaq istəmirəm. Bunlar gördüklərim da hamısı. Dada qayıtdım ki. Ya yo. Dada qayıtmadım. Bu tərəfdən furanı bura gedir. Hə. Bunlar buradadır.
Brown. Bir haram göstermişdi bu. Demek ki tutmaq da olur. Burada mən təxmini bildim. Yani burada neçədə düymə var? A var, S, Z, X. Yani 3-4 tane düymə var. Onlarla idarə edirik. Bakın onları istediğimiz kimi tuta da bilirik. Aha. Gəldi bu kardeşin ofisine. Ofisidir, neydi bura? Evidir, neydi? Kitabxanadır bura. Aha. Ha, bu vardı bu Pokemonlar siyahısında. Aha. Bu da bunun sevgilisi. It bundu deysen. Ne? Yamper. Yamper da onun adı. Bu arada videoya baktım. Yani bir sesi dayanmıştı. Sesim çok bəş çıxıb orada. Oyunun sesinden çok bəş çıxıb. Bilmirəm ya səsini necə eləmişəm, sən nə qəribə nizamlamışamsa. Onun səsi o qədər çıxmır. Aha. Telefon uçurçu. You bet. Ha, Pokédex. Telefon Pokémonlar hakkında məlumat əldə eləmək üçün, yox. Ha. Buna bax. Yamt nədir? Səslər nə cavab ediblər, bunların? Hamısı eyni səsi çıxadır. Bu bayağı orada gördüğüm deyil bu. Yine dayandı. Çok süratli tükədir bu şey, yaddaşı. Çok yaddaşdan istifadə edir. Həcmdən. Bura tez dönün. Mən yavaş yavaş artık bitireyim. Sonra bunun montaj hissəsi olacaq. Bunları birləşdirməliyəm. Buna görə də çox uzada bilməyəcəm. Nə baş verir burada? Buradakı diyaloglar bitsin. Mən yavaş yavaş bunu bitireyim. Bəli. Bugün də Pokemon Sword and Shield seriyasından ilk olarak Sword'u. Sword'u zəf etmirəmsə. Oynadıq müəyyən qədər belə deyək. Pokemon seriyalarını görmədiyimiz bir seriya bir oyun əlavə eləmiş olduq. Müəyyən qədər də belə deyim bu barədə də təcrübə sahibi olduq. Və sizə də bunu göstərmiş oldum. Ümid edirəm sizin üçün müəyyən qədər az da olsa maraqlı olub. Çünki mənə müəyyən qədər maraqlı gəldi. Çünki daha da oynasaydım daha fərqli ola bilərdi və bu emulator vasitəsilə oynayıram deyə bu qədər problem yaradı. Yoxsa biraz daha oynayardım. Qismət olar, növbəti hissədə bunun ikinci hissəsində Shield'da görüşərik. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik. Sağ olun.